Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Milli Hidrometeorologiya Xidməti qəzet AZA verilən məlumata əsasən Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə yağış yağacağı ehtimalı var. Cənub-qərb küləyi gündüz mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 3-6 dərəcə isti, gündüz 10-15 dərəcə isti, Bakıda gecə 3-5 dərəcə isti, gündüz 12-14 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz hava müşahidə olunacaq. Lakin gecə və axşam bəzi yerlərdə yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Havanın temperaturu gecə 1-6 dərəcə isti, gündüz 14-19 dərəcə isti, dağlarda 0-5 dərəcə şaxta, yüksək dağlıq ərazilərdə 7-12 dərəcə şaxta, gündüz 3-8 dərəcə isti olacaq.